Disney çizgi filminin en meşhur personajlarından biri olan, bak bu Mickey Mouse'un şeklini böyle peşekar çeken bizim ressam Balaca Qonağımız var. 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününde hem bu hem de diğer maraqlı şekillerle studiyamızın ressam qonağını indi təqdim edəcəyik. Ve bizim güzel qonağımız, güzel istedadlı qonağımız Aysun İbrahimova. Aysun sabahın xeyir, hoş gəlmisən, bayramın mübarək olsun. Neçə yaşın var Aygün? Oh, 13 yaşım var. 13 yaşım var. Neçinci sinifdə oxuyursan? 8-ci sinifdə oxuyuram. Ay sən bax şəkillərinə baxırıq bayaqdan. O qədər rəngarəng və müxtəlif mövzulardadır ki, bizi çox cəlb elədi. Neçə ildir bununla məşğulsan? Təxminən 3 ildir ki məşğulam. Təsəvvür edəcəydi 13 ildir. Anladan olandan yəni bu sənətə var. Sən artıq bizim teleseyərin görəm ayrıca bir şəklini çəkirsən. Bunu et və paralel olaraq mən istərim sənin şəkillərini də bir nəzərə yetirək. Dəniz baxır. Mənim bax burada ən çox cəlb edən şəkillərdən biri bizim xarı bülbülümüz. Bizim milli qələbəmizin rəmzi olan xarı bülbülümüz. Hətta burada bir Azərbaycan qaşı gözünə sahib olan bir xanım var. Onun əlində xarı bülbül var. Eyni zamanda bax burada xarı bülbül 2783 bu Şamla, yəni bizim şəhidlərimizin rəmiz olan xatirəsinə həsr olunmuş. Bu sənin ideyan da Aysun? Mənim ideyamdır. Yəni o şəkildə demək istəyirəm ki, qadın obrazı ana vətəndir. Əlindəki Qarabağımızın torpağı və üstündəki Qarabağımızın incilərindən biri olan xarı bülbül ifadə eləmək istəmişəm. Əhsən, afərin. Gör, nə qədər ideyayla yanaşır. Mən deyim ki, hətta bu qız özü biraz Aysun özünə oxşuyur. Aysun, sən paralar işlə. İşlə, rəsmləri çək bizə. Amma ondan əlavə, balaca belə personajlar da var da burada. Bax ki, bu almadakı qurt. Görsün necə qırağa baxır. Klavunlar da formasında, topağı da maraqlıdır. Animasyon personaja bənziyir. Bunun motivləri əsasında da cizgi filmdə çəkmək olar. Burada da hətta belə bir obraz. Dəniz, kimi xatırladır sənə? Bu desən Strauss deyilə deyilmi? Düzdür. Buna baxırsınız. Mən elə gər bunu Aysun kofi sevənlərə, qəhvə sevənlərə hazırlayıb, elə mi? Bu kapuçino da yəqin ki, içində. Özdə yaz motivlərində, yazda yeni açılmış alça çiçəkləri ilə birlikdə. Neçə müddətə ərsəyə gəlir, bax, belə bir şəkil məsəl üçün? Təxminən mən şəkillər bir günə. Bir günə, aferin. Sən elə bilirdin, deyəcək ki, indi bir təxminən bir ay üzərində işləyirəm. Mənə maraqlıydı da, bəlkə onun mən çəkir, hazırlayır. Ümumiyyətlə, sən hansı stilistikaya önəm daha çox üstünlük verirsən? Akvarelli boyalardan işləməyə, yoxsa yağlı? Mən daha çox akrilik boyalara, kətanda xoşlayıram çəkməyi. Çünki həm daha çox qalıcı olur kağıza nisbətən, həm də akrilik boyanın rəngləri daha canlı görsənir. Sən çək, mən bilirəm ki, bizim tamaşaçılarımıza da maraqlıdır ki, söhbətimizin sonunda seri səhərimizi görsünlər. Şirin, daha bir şirin. Bunu keçən il çəkib, onunki yaşında çəkib. Artıq bilirsən. Artıq öyrənir. Aysun, sən kimi öyrədin? Ümumiyyətlə, necə ideya yarandı ki, məhz çəkməyə başlasın? Necə özünü bunda kəşf elədin? Əslində, mən lap balacalıqdan həvəsim var idi rəsmə. Şəkilləri çəkmək isə öz üzərimdə inkişaf edirəm. Yəni, internetdən araşdırıram şəkilləri necə çəkmək lazımdır, boyaların qaydası. Sənin müəllimin var mı ona bağlı, yoxsa? Bəli, var. Rəsim məktəbinə gedirəm. İkinci sinifdəyəm. Görürsən, ikinci sinifdəyəm, o yüzden 2 ildir ki, məsələ olur. Sən nəyi planlaşdırırsan gələcəkdə rəssamlıq akademiyasında təhsil almaq, yoxsa elə ayrıca öz yolunla getmək? Mən istəyəm rəssamlıq akademiyasında təhsil almaq və rəssam dizayner olmaq istəyəm. Ha, rəssam dizayner, bu da maraqlı aktual sahələrdən biri. Buna bax, Tofiq. Daha bir bizim hərbi mövzumuzda, qələbə mövzumuzda bir şəkil var. Bax, bu yox, bunu mən istəyirəm göstərim. Üçüncü kamera var. Əlbşi, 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 xarı bülbül. Bu, hansısa bir şəhidin əyəqapısıdır? Yəni, demək istəyirəm ki, iqid əsgərlərimizin, cəsur əsgərlərimizin addımladığı hər bir qarış torpaq çiçəkləri. Əhsən, nə gözəl. Hər şəklinin bir ideyası var. Bəs bura haradır? Bura isə yaz mövsümü kimi, pəncərənin qırağında çiçəklər. Əsəl bahar ətə, çox belə romantik bir mövsüdür. Məncə Aysun yaz fəslini çox sevir. Çünki mən baxıram, hər ildə çiçəklənmədir. Bax, burada daha çox mənim diqqətimi cəlb elədi. Bax, günə baxan sahəsi. Bu da əsəl öyle bahar mövzu olur. Günə baxan tuğlarını sevənlərə həsr olunur. Sevirsən, deyəsən, günə baxan çiçəklərini. Bütün çiçəkləri sevirəm. Bütün çiçəkləri sevirsən, bu da gözəldir. Mən əminəm ki, sənin arda-arda çox maraqlı rəsimlərin yaranacaq, gələcəkdə də biz onları təqdim edəcəyik. Necə yer, hansı yerlədir bizim telesəyərlə bağlı olan rəsmi? Rəsmimizin yazısı hazırdır, indi buradayı logonu. Onları da rənglə, onları da rəng. Maraqlıdır, gör necə rəngləri qarışdırır. Deməli, yaşıl rəngi götürür, ağ rənginə qaçışdırır. Belə deyək, Aysun, verişin sonuna kimi sən onda işləyərsən, hələlik biz
Təqdim edilir təxmini. Təxmini bak bu cür. 2 dəqiqənin içərisində elə də hələtini səhər yazıb. Alt hissədə də bəzəklər olacaq. Biz çalışarıq ve işin sonuna yaxın. Sən bunu bitirəndə biz onu tamaşaçılara təqdim edirik. Biz sənə uğurlar arzu edirik. Təbrik edirik. Təbriklər bayramı.